Azərbaycanın qədim tarixə, zəngin təbiətə malik bölgələrindən biri Qarabağ. Tarixi mədəni dini abidələri, meşələri, bulaqları ilə görənləri valeh edən, dünyaya səs salaraq turistlərin marağına səbəb olan doğma diyar. Dövlət Turizm Agentliyi tərəfindən yerli və xarici mütəxəssislər cəlb olunaraq, Qarabağ və Şərqi Zəngəzurda xüsusi əhəmiyyətli hesab olunan layihələr hazırlanıb. Burada turizmin bir çox növləri, eko, dağ, qış, ov, sağlamlıq turizminin inkişafı üçün bütün imkanlar var. Xocavənd rayonunda gələcəkdə burada əhali məskunlaşdıqdan sonra agroturizm, eyni zamanda ekoloji turizmin imkanları böyükdür. Kəlbəcərdə sağlamlı turizm istiqaməti üzərində çox ciddi resurslarımız var ki, onların gələcəkdə turizmə qazandırılması mümkündür. Gələcəkdə turizm investisiyasının gələ biləcəyi və otel infrastrukturunun yerləşə biləcəyi ərazilər seçilərək planlar tərtib olunub. Qış turizmi üçün, bilirsiniz, Kəlbəcər zonası tam olaraq Xizəy turizminə cavab verir. Yay turizmindən də bağlı hal-hazırda qeyd etmək istəyirəm ki, Şuşada güclü təmir və bərpa işləri gedir və bunun həm tarixi, həm yerləşməsi yaylarında, məsələn, həmin bölgədə Şuşa çox sərin olur və bu da turistlər üçün istirahət məkanıdır. Hesab olunur ki, bu potensialdan düzgün istifadə edilərsə, Qafqazın ən böyük turizm mərkəzini yaradıb, Gürcüstana olan turist axınının istiqamətini şaxələndirmək mümkün olacaq.